Salam, hər vaxtın xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində, marşrutun bir addımlığında iki mərtəbəli belə bir evimiz çıxıb satışa. Dayanacağı çox yaxındır. Dayanacağına ara məsələsi haradasa 50-60 metrədir. Tam təmirli evdir. Səliqəli də təmir olunub, bura həyətidir. Kifayət edəcək bir həyəti var. Burada bir bağlı yer də var. Kombi aparatı bu hissədə quraşdırılacaq. Bura dəhlizidir. İsti polla yığılıb bütün sistem. Bura qonaq otağıdır. Yine qeyd edirəm, çox səliqəli təmir olunub. Bura mətbəxidir. Birinci mərtəbənin sanitar qovşağıdır. Real alıcı üçün qiymətdə razılaşma olacaq. Ləkanın yanları da yığılacaq. Laklanı təhvil veriləcək. Bura ikinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə manolit betondur. Arası istifolla yığılıb. Buradan balkona çıxışı var. Bura ikinci mərtəbədə bir yataq otağı. Yataq otaqları da genişdir, iridir. Səliqəli də təmir olunub. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Pəncərələrin qarşısı açıqdır, çox işıqlı evdir özü. Bura üçüncü yataq otağı. Otaqlar kifayət qədər normaldır. Yaxşı bir otaqlar var. Bura isə ikinci mərtəbənin sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılacaq, hamısı təhvil veriləcək. Əgər sizin də satışlı əmlakınız varsa, bizə müraciət edin. Biz qısa zamanda satışını kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.